Dəyərlı kanal izləyicilərimiz, Nohalı bağlarındayıq. Masazır Duzgölünə yaxın bir yerdə sənəti qupcu olan belə bir gözəl şəxsi tikili həyət ev təqdim edəcəm sizə. Heyətin həyətidir, hey genişdir. O belə bir gözəl üz görünüşü var. Və evin içində olan şərait də sizə göstərəcəm. Çöldə ayrıca yay üçün mətbəxi var. Çöldə ayrıca bu hissədə belə bir Ayə, yolçu da var. Qaz, su, işıq var, kanalizasiya var, mərkəzidir, küçəsi asfalt. Marsrut təyək qapıdan keçir. Qiymət video görüntünün məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Start qiymətli endirim o olacaqdır. Sonra qulaq aslamayacağı tövsiyə edərdim. Heyət evinin dəhlizində, birinci mərtəbədə gözəl layihəsi var evin, giriş qapı hissəsidir. Hər izə dolabı var girişdə. Döşəmə granitdir, tam şəkildə axıra qədər granitdir. Başda bizə gözəl qonaq otaq var. Ev əşyalı verilir. 2 soyuducu çıxacaq evdən, bir dənə televizor çıxacaq. Gözəl mətbəxi var, onu göstərim. Çox gözəl, rahat mətbəxdir. Döşəmə burada da isti poldur. Qaçırmağa dəyməz. Gəlib yerində baxandan sonra qiymətdə endirim də olunacaq. Tam kupçalda bir evdir. Ünvanı da gözəldir, rahat yerdədir, hündür yerdədir tam şəraitdə yaşayışlı bir yerdir. Evin dəhlizinin görünüşü də gözəldir. 2-ci mərtəbə qalxan pilləkəndidir. 1-ci mərtəbədə mətbəxə baxdıq. 1-ci mərtəbədə əlavə bir də yataq otağı da var. Belə bu formada yataq otağıdır. Yataq otağının olması 1-ci mərtəbədə çox əlverişlidir. İç qapılar da bəyaz qapılardır. Evdə çox maraqlı bir nüans var, onu göstərəm. Yəni maraqlı odur ki, evin içində 1-ci mərtəbədə türk hamamı var. Belə bir türk hamamı var. Tam təmirdir. Gözəl təmirlənildi. Video nəvəlində də görürsüz, evin çölündə də navesin altında ayrıca yenə də ayaq yolu var. Yuxarıda da hamam otaqları var, onu da göstərəcəm və keçə ən əsas hissəsinə evin qonaq otağıdır. Geniş qonaq otağıdır. Bax o hissələrdə, pərdə olan hissələrdə hamsisi pəncərə var. Hamsisi açıqdır pəncərəsi. Axşam çəkilişli olsa da, hamsini özüm şəxsən görmüşəm, açıqdır pəncərləri. Böyük otaqdır. Gördüyünüz kimi iki hissəyə bölünüb. Televizor olan hissəsi ayrıdır. Orada qonaq üçün oturub durmaq üçün belə əlavə yeri var. Birinci mərtəbədə qonaq otağın döşəməsi dahalı laminat. Kombisi var, tam işləkdir. Bu gördüyünüz əşyaların hamısı qalacaq. Tək o televizor çıxacaq. Bir iki ədəd də soyuducu. Damafon da kimi var. Tam gözəl düşünülmüş bir Heyti vididir, əsas od kiçik evdir. Pləkən altında da əlavə belə bir dolaplar var. Pləkən üstü taxtadır, altı betondur. O təhlilsinin bu hissədə pəncərəsi qoyulub. Günüz vaxtı, axşam vaxtı belə deyək, bura işıq düşsün deyə. Evimiz ümumi 5 otaqdır, 2 mərtəbədir. Kiçik divançı olunub, ümumi də softda tikilib. İkinci otağın yuxarıda olan belə bir yataq otağını göstərim. Mütləq yaxşı, bir dənə belə bir yataq otaq aşağıda birinci mərtəbədə var. Burada hamamı otaq. Və gördüyünüz kimi tam şəraitləndir. Mərtəbələr arası monolit betondur. Hal-hazırda durduğumuz boş döşəmə monolit betondur. Burada böyük bir həcmdə gözəl bir yataqdır. Bu gördüyünüz əşyalar hamısı qalacaq. Burda ayrıca bu hissədə eyvan açısı var, birbaşa yataqdan həyətə baxır. Yatağın içində də ayrıca belə bir böyük həcmli hamam otağı var. Qiymətinə görə çox gözəl bir evdir. Hətta deyərdim, bugünkü gün çox gözəl aşağı qiymətə təklif olunub deyib. Və sonuncu yataq otağını göstərəcəm, olmayanaraq hissənin. Belə bir sonuncu bir Yataq otağıdır. Belə bir yataq otağıdır. Bu gördüyünüz yataq dəstidir, qalacaq. Bu gördüyünüz, bax bu yataq otağında 2 dənə pəncərəsi var. O pərdənin arxasında da pəncərə var. Qiymət videoda gördünüz. Məlumat yerindədir. yerində yerində baxandan sonra endirim olacaq. Əşyalı təklif olunan 5 otaqlı, 3 sotda inşa olunmuş kupçalı bir həyət evidir. Novxanı ərazisidir, Sənəddə Novxanıdır. Tam kupçalıdır. Duzgölünə yaxındır. Sarayda yaxındır. Son teşekkür ederim. Instagram ve YouTube kanalımıza da abone olmayı unutmayın.